Hər vaxtınız xeyir, yala baxırsınız. Real Xan kəndi Laçın yolundan xəbər verir. Hal-hazırda aksiyaların 29-cu gününü yaşayırıq. Hava şəraitindən artıq danışmışıq. Mənfi 6-8 dərəcə temperaturda aksiya davam edir. Biz işimizi davam etdiririk. Hal-hazırda hərbi polis maşını sülh məramlara aid ərazidən keçməyə hazırlaşır. Və bu nə ilkdir, nə sondur. Əlbəttə bu keçidlər mütəmadi gün ərzində baş verir. Və bu keçidlər olduqca biz də birbaşa məlumat veririk. Aksiya isə deyim kimi davam edir. Stop Ekocid, Stop Mining və digər şuarlar təbii ki Azərbaycan dilində, rus dilində, ingilis dilində, çünki beynəlxalq ictimaiyyətə çatmağı da önəmlidir bu mesajları. Yəqin ki eşidirsiniz, yəni fonda bu şuarları eşidirsiniz. Bax bu havada bizim aksiyamız davam edir. Məqsəd dediyim kimi sərbi sərvətlərimizə sahib çıxmaq, onların yağmalanmasının qarşısını almaqdır. Xatırladım ki dünən bir mülki erməni də Xankəndi istiqamətində yola salındı. Həmin erməni elementar ehtiyaclarını ödəmək üçün bizim postumuza yaxınlaşmışdı və bildirmişdi ki, üşüyür, yeməyə, suya ehtiyacı var, onda ehtiyaclar qarşılandı və biz bir daha nümayiş etdirdik ki, biz mülki ermənilərə qarşı heç bir prinsipimiz yoxdur. Əksinə, bəzi onların içində olan revanşist ideyalarla yaşayan şəxslər aranı qızışdırmaqla məşğuldur, vardan yan tipli şəxslərdən söhbət gedir. Yəni ki, bu indiki vəziyyətdə biz yalnız bunu göstərmək istəyirik. Humanizmimizi göstərmək istəyirik və öz sərvətimizə sahib olduğumuzu göstərmək istəyirik. Əlbəttə ki, buna beynəlxalq ictimaiyyət hələ ki istədiyimiz reaksiyanı verməyib, amma mən inanıram ki, o necə ki su eyni yerə damdıqsa, daşı da deşir, bizim də həqiqətlərimiz bax bu cür daşı deşəcək. Siz real izləməyə davam edin, biz gün ərzində məhz bu aksiyadan canlı yayımlarımızı davam etdirəcəyik.